بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق اجمعين بائس الانبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاه والسلام على سيدنا ونبينا ومولانا ابي القاسم مصطفى محمد صلى الله عليه واله وسلم وآله الطيبين الطاهرين المعصومين vallahu ta'ala a'daihim ajma'in min annana ilahe illake yaumi yaumiddin insan allaha tərəf gedəndə o yolda müxtəlif maneələrlə üz-üzə gəlir istər düşüncə maneələri olsun istər zehni təfəkkür maneələri olsun su üzən kimi bədgumanlıq kimi vəsvesə kimi. İstərsə də əməl maniyələri olsun. İblis, şeytan hər iki vasitə ilə insana maniyətlər yaratmağa çalışır. Həm zehni maniyələr yaradır, birinə qarşı bədgümanlığa salır, müəyyən vəsvəsələr eləyir. Və ya xod əməli maniyələrlə insana üz-üzə qoyur. Həmin o əməli maniyələrdən biri zö Yəni Allahdan başqasına bağlanmaq məsələlərdən biridir. Zühdü bir neçə cür məna eləyiblər, bir neçə cür təfsir eləyiblər. Deyirlər insanın aldadıcı malı tərk eləməsidir zühd. O şey ki səni aldata bilər, o şey ki səni imanından çıxarda bilər, o şey ki səni Allahdan uzaqlaşdıran bilər, aldadıcı maldsa, deyirlər onu tərk eləmək zəhətdir. Bir malın dalınca qaçır, insan gedir, zəhmət çəkir, vaxt sərf eləyir. Gedib ona çatanda deyirlər ki, yo bu səndir. İllərin sərf eləyib gedib ona çatıb, çatanda deyirlər yo bu səndəy. Sən ancaq qaçmaq qalıb, ömrünvün o zamanını sərf eləmək, xəştəmək qalıb səni yorub amma sənnə olmayıb. Yəni dünya malı aldadıcıdır. Ehtiyacından artıqı üçün qaçsan, ehtiyacın ki, onu təmin eləməlisən. İslamdamür ehtiyacı at başqalarının üstünə. İnsan özünün, ailəsinin ehtiyacı qədər qaçmamalıdır, əksinə onu təmin eləməlidir. Məsələ insanın ehtiyacından artığından gedir ki, ondan artıqına gedib çatırsan, Satanda deyirlər ki, o, sənin deyil. Bura qədər kəzdiyət çəkmişdin. Burdan elə səni qalan bu əziyyətdir. Bu sizi yorub, elə bu yorğunçuluqdur. Deyirlər zühd budur ki, bunu tərk eləməyəsən. O aldadıcı mala tərəf getməyəsən. Bəzi alimlər tərk eləmək kimi məna eləyiblər. Amma bəziləri deyiblər ki, yox, zühd tərk eləmək deyil. Zəhət rəğbətsiz olmaqdır. Gələn rəhbətin olmasın. Devlə tərk onun müqəddəmisidir, başlanğıcıdır. Rəğbətsiz olmağın başlanğıcını tərk eləməkdir. Əvvəl tərk eləyəsən. Amma bu bu mərhələdə qalmaq zəhətdir. Zəhət Zöhd budur ki, artıq gəlib bir yerə çatasan, rəğbətin yoxdur o şeyə. Yəni ümumiyyətlə o şey səni cazibə eləmir. O şey səni maraqlandırmır belə. O vəziyyətə gəlib çatmaqdır. Zəhdin mənası budur ki, insan ürəyində olan bağlılığı qırsın. Bir var insan tərk elib, amma içində aşiqdir o şeyə. Yəniam dünyanın hər bir şeyi, dünyəvi bir şeyi tərk eliyib. Amma içində çox istəyir o şeyə, aşiqdir o şeyə. Sadəcə tərk eliyib. Bu tərk eləmək ki, var, içi həsrət çəkir o şeyə. Burada bağlılıq var bağlılıq var. Deyirlər bu zühd deyil, zühd budur ki, içindən o bağlılığı kəsib atasan. Atıq sənin ona bağlılığın yoxdur. Ürəkdən qırılmasa, deyirlər zühd baş tutmur. İnsan rüz zahid ola bilmir. Zühd bu deyil ki, tərk edəyəsən, zühd budur ki, rəğmətin olmasın. Adam var dünyanın həsrəti ilə yaşayır, amma zahirdə dindardır. gərək dünya və onun ləzzətlərinə olan bağlılıqdan qırılasan. O o içində olmasın. İmam Musa Cazim əleyhissalamın bir hədisi var. İmam buyurur: "Məsələn dünya, məsəlü ma'in bahr." Dünya o dünyanın məsəli dəniz suyu kimidir deyir. Dəniz suyuna bənzəyir. Kullama şurə şuriba minhu ləşan. Susuz adam ondan deyir, nə qədər içsə susuzluğu aradan getməz heç, bir az da çox susdamağa başlayar. İzdad ətşanən. İçdikcə susuzluğu çoxalacaq, nəy ki azalacaq. Çünki şorsudur. O susuzluğu aradan aparmaq qabiliyyəti yoxdur onda. O sənin bir az da susdatmaq qabiliyyətindədir. Adam susuzlayanda gedib şor su içmir. Çünki başa düşürük ki bu bu məni biraz da susdadacaq. Dünya həmin o şor su kimidir. İçdikcə daha çox ürəyin istəməyə başlayır. Bugün bu gün bu vəziyyətdəsənsə sabah 1 gün sonra, sabah bundan 1 gün artıq belə olacaqsın. O ki insan deyir məsələn müəyyən yaşa çataram tövbə eləyərəm, müəyyən yaşa çataram namaza başlayaram, müəyyən yaşa çataram bu pis vərdişlərimi tərk eləyərəm, Allah istəyən bəndə olaram. İnsan başa düşməlidir ki, əgər bu gün bu yaşında, bu halında sən iradə edib bunları tərk eləyə bilmirsənsə, 1 il sonra, 5 il sonra, 10 il sonra heç eləyə bilməyəcəksən. Sənin bu gün gücün çatmırsa ki, içündəki dünyanı atasan, 5 ildə bunun üstünə gəlsə, 5 ildə bundan artıq xüsusuzluq səndə yaransa, 5 il sonra heç ata bilməyəcəksən ki. Ağacın kökü bu gün bu vəziyyətdədir. Sənin gücün satmır onu götürüb atasın, söküb atasan içindən tövbə eləyəsən. O ağac 5 ildə artıq kök atandan sonra 5 il necə gücün satacaq onu çıxartmağa? Bu iblisin vəsvəsəsidir ki, müəyyən yaşa qayıdın. Allah tərəf qayıtmaq hər yaşda mümkündür. Hər yaşda Allah tərəf qayıtmaq istəsən, qapı açıqdır. Amma bu demə deyil hər yaşda qayıda biləcəksən. Özgə mənim də gücüm olsun, istəyim olsun ki, mənim o gücüm olsun ki, mən o dünyanı söküb atım deyim Allah gəlirəm. Hə, Allah dedisən, qəbul edirəm, ki, eyb yoxdur. Allah deyir, mənim gücüm yoxdur onu söküb atmağa. Ona görə çünki dünya Günü gündən insanın içində çoxaldıqca insandakı o susuzluqlar, ehtiyacları insanı çox alır dünyaya olan. İşləyicə, istifadə eləyicə dünya belədir. Adam məsələn məqam pərəsdi, istədiyi məqama keçsin, əldə eləsin. Ondan da bir az çoxunu istəyəcək. İnsan şöhrət pərəsdi, müəyyən şöhrətə çatdı, şöhrətli oldu. Ondan deməyəcək ki, mənə bəsdir bu qədər şöhrət bir az da çox şöhrət olmaq istəyəcək. Bir qəsəbədə tanıyırlarsa, istəyəcək bir şəhərdə tanısınlar. Şəhərdə tanıdılar, deyəcək, yox bütün ölkədə tanısınlar. Ölkədə tanıdılar, deyəcək, yox mənim başqa ölkələrdə də gərək tanısınlar. Belə-belə insanın şöhreti dayanmayacaq. İstəyəcək elə hey ona çatdıqca ondan da biraz çoxu məndə olsun. Şəhvət də belədir, qəzəb də belədir, dünya hər bir şey belədir. İnsan ona çatdıqca deyəcək, biraz da bundan çox olsun. Dəyənməz. Qurani Kərimdə ayə var Həzrəti Yusuf barəsində. Allah deyir: "Yusufi satanda qardaşları". Onu çox ucuz qiymətə satdılar. Çox ucuz qiymətə satdılar. Və o ayə zühdü tərk eləmək kimi göstərmir bizə. O ayə eləmək kimi yox, rəğbətsiz olmaq kimi göstərir və qənu fihi minə zahidin Allah deyir Yusufun qardaşları Yusufa qarşı zahid idilər. Zühdləri var idi Yusufa qarşı. Burda zühdün hansı mənanı da gətirir Allah? Demir ki, tərk elədilər deyə. Yəni rəğbətləri yox idi onu baha qiymətə satsınlar. Rəğmətsiz idilər deyə dedilər, nə olar olsun təki bundan qurtulaq. Maraqlı deyildilər ki, bunu baha qiymətə satıb xeyir qazana bilərik. Rəğbət yox idi. O rəğbətsizliyi Allah zöhd gəlməsi ilə işlədir orada. Ona görə də bəzi alimlər burdan çıxarış ediblər ki, zöhd tərk etmək deyil, zöhd rəğbətsiz olmaqdır. Və rəğmətsizliyə çatmaq üçün tərk lazımdır əvvəlində. Məsələn, mən istəyirəm bir ləzzətli yeməyə qarşı rəğbətsiz olum. Onun Nöqəd deməsə, onun başlanğıcı, bəli, tərk etmək idi. Gərək əvvəlnə tərk elim o ləzzətli yeməyi. Ordan başlayıb başlayıb gəlin bu yerə çatım ki, artıq müəyyən bir vaxtdan sonra onu görəndə heç rəğbətim də olmasın ona. Can atmayım onu yeməyə. Bəs mən nə vaxt rəğbətsiz ola bilərəm? Birincilə düşüncən deyimlər lazımdır ki, onlar olsa insanda rəğmətsizlik yaranar. Biri budur özünü müsafir görəsən dünyada, səfərdə olan insan kimi görəsən. Biri budur dünyanın diblər aldadıcı xasiyyətli olmasın biləsən. Yəni bu ki, dünya ilə yoldaşlıq eləmək istəyirsən, biləsən ki, bu aldadıcıdır. Bu səni aldadacaq. Bunun xasiyyəti budur. Yəni belə deyil ki, yox, al, məni aldatmaz. Bu bunun olanı budur. Bu başqa şey bazarmır. Dünya aldadıcı xasiyyətdədir. Aldadacaq. Onun üçün fərqi yoxdur, sən yaxşılıq eləsən ona, sədaqət isən ona. O hər kəs onunla yoldaşlıq eləsə, ona aldadacaq. Çox xasiyyəti odur. Dünyada belə xalq y olunub dünya. <laughs> Dünyada istifadə ediyən əvvəl istifadə edəcək səndən. Yoran, istifadə edəndən sonra yoracaq səni sürülü buraxan xasiyyət var. Səndən istifadə edəcək, səni yoracaq, yorandan sonrakı lazımsız vəziyyətə çatacaqsansa, ondan sonra buraxa çıx sənə. Dünya insanı istifadə edir, yorur sonra buraxır. Xayali məqsədlər qoyur insan qarşısına. Çünki insanı məşğul eləməlidir. Dünya insanı məşğul eləmək üçün insana xayali məqsədlər düzənlədir. Amma heç vaxt ona sahib ola bilməzsən. Heç vaxt sata bilməyəcəksən. Ona görə Allah deyir oyundur. O bir padşah var imiş, şahlıq edirmiş də. Oyunu gedib çatır dünyanın o pikinə. Tərk eləmək istəmir onu. Bir nəfər varmış ona səmimi söhbət edirmiş, deyirmiş ona ki, Nə yaxşı olardı. Bu şahlıq həmişə mənimdə qalardı. Çıxmazdı, elə, daimi məndə olardı. O da qəhqətdə də əgər bu daimi olsaydı, heç sənə ələ gəlib çatmazdık. Səndən əvvəlkilərdə o qalardı da. Səndən əvvəlkinin əlindən çıxıb ki, sənin əlinə çatıb, sənin də əlündən çıxacaq, səndən başqalarının əlinə gəlib çatacaq. Daimidir. Sənin də istifadə edib yorub atacaq. Dünya buzurdu. Ona görə Allah deyir oyundur. Oyun nədir deyirlər? Oyun onun həqiqəti insanın məşğul eləməyidir. Oyun insanı məşğul eləyir. Biz elə bildirik, biz bilirik biz oyunu məşğul eləyə bilərik. Biz oyunu məşğul eləyə bilmərik. Həqiqətdə oyun bizi məşğul eləyir. Məşğul eləyir niyə? Yorusun bizi. Yormaq üçün məşğul eləyir. Adam oyun oynayanda deyə bilməz heç kəs ki, mən oyunu yordum oyunu yora bilməzsən amma o səni yoracaq 1 saata, yarım saata, 2 saata, 3 saat. Axır səni hər kəsi 1 saatda, müəyyən vaxtda yorunacaq. Oyun budur. Yorur, yordu səni tərk edir. Dünya ona görə vəfasızdır. İnsanı məşğul eləyir, insanı yorar, axırda da insana dey lazımdırsan mənə, insana atar. Bunəzərət insan dünyanı gördü, dedi səni sevən olub batin isməsin göstərdi Allah dünyanını. Dedi o qədər. Dedi: "Bəs səni heç atan olub? Dedi: "Yox, mən onları atıram. Məni sevsələr, onlar mənə ata bilməzlər. Mən onlara atıram. Məşğul eləyirəm, istifadə eləyirəm, sonra onları atıram gedirəm." Quranda peyğəmbərə buyurur: "Peyğəmbər, dünya zinətləri ki, onlara vermişik, sən gözünü o şeylərə dikmə." əllərindən alacaq. Əllərindən alacaq. Həmişə belə qalmayacaqlar. Əsas o ki, sənə lazımdır, o Allahın rəzayətidir. Sən onu da alacaqsan. Bənzədir dünya zinətlərini bir dənə çiçəyə. Allah gör necə gözəl misal çəkir. Çiçək heç vaxt təbiətin soyuğunda qala bilməz. Rəğbətsizliyimin bir məntiqi də budur. Mən bilirim ki dünya aldadıcıdır. Əgər bilsəm, başa düşsəm bunu, artıq rəğbətim olmur ona qarşı. Təsəvvür edin, siz bir yerə gedirsiniz. Orda bir nəfər var, bir insan var. Siz əvvəlcədən zəng edib ən yaxın məsələn inandığınız bir dostunuzdur ki, orada bir nəfər var, adı Filankəsdir, filan simada, filan insan, o çox aldadan insandır ondan ehtiyatlı ol. Siz yura getməyəcəksiz. Ya da getsəs maksimum həddə o insandan ehtiyat edəcəksiniz. Sizə ki dedilər o insan çox aldadandan insandır. Heç vaxt mümkün deyr gedəsiz və o insana sizdə rəğbət yarana. Rəğbətsiz olacaqsınız. Ki bir bir saat qutarsan çıxıb gedərəm bundan. Bu dəqiqə aldadar məni. Dünyaya qarşı da belədir. Allah peyğəmbər, məsumlar, övliyalar göndərir, Quran göndərir ki, bizə desin ki, bu dünya aldadıcıdır. Bunu başa düşdün, artıq rəğmət olmur səndə ona qarşı. Sən rəğbətsiz olursan. Hz. Əli (ə.s.) ona görə dünyaya deyirdi ki, mən sənə 3 dəfə təlaq vermişəm. Get başqasını aldat. Məni aldata bilməzsən. Mən, mən sənin həqiqətini tanımışam yarpağın yaşıl olmasından sevinmə, bir gün solacaq, saralacaq. Yəni bu insanda qüdrət var, gözəllik var, pul var, dost, tanış filan. Bunlar yarpağın yaşıl tərəfidir. Bu bir gün saralacaq, sonra bir biraz da keçəcək, quruyub töküləcək. İnsan da bu yarpaq kimidir. O ləzzətlər bir gün hamısı gedəcək. Heç biri səndə qalmayacaq. Amma o əməllər homs qalacaq. Şəhvət ləzzət gətirmişdi, o ləzzət gedəcək. Amma şəhvətin gətirdiyi günah getməyəcək, əməl getməyəcək. Ta insan tövbə eləməsə, həqiqətən peşman olmasa. Ona görə Quran-ı Kərimdə bu ayə insanı titrədən ayələrdəndir. Çünki Allah bürür, hər kəs öz əməlinin görəvidir zaman eləyirik, o əməlin girovu yox. O əməlin cavabını verməsək özümüzə çata bilməyəcək. Öz həqiqətimizə qayıda bilməyəcək. Özün olmaq istəyirsən, azad olmaq istəyirsən, hər bir sıxıntıdan qurtulmaq istəsən, Allah deyir əməlin girovusu. Əməli və cavab ver, o, bunu niyə elədim? Ondan sonra elə. O əməl səni saxlayacaq. Öz qəlbini qalıcı bir şeyə ver. O çaradən gedəcək qəlbini ona vermə peyvona vermə. Qalbını elə şeyə bağla ki, o həmişə var. Pula bağladın, sabah əlindən çıxdı, necə yaşayacaqsan? Qalbını bağlamısan pula. Puldu, sabah sıxdənən. Onda istirab çəkəcəksən. Onda pis olacaqsan. Hər gün onda cəhənnəm əzabını yaşayacaqsan. Çünki qəlbini bağladığın şey yoxdur indi səndə. Dünya həmişə sənin əlində deyil ki. Ələləs salamın gözəl bir kəlamı var, buyurur: "Əd-dəhru yəvman, yəlmünnək və yəvmun əleyk." Dünya 2 gündür. Bir gün sənin lehvədir, bir gün də əleyhvədir. Bir də görürsən hər şey yaxşı gedir, bir də görürsən hər şey tam tərsənə çevrildi. Dünya belədir. Həmişə gülməyəcək üzvə. Bəzən güləcək, bəzən tam o, onun əleyhinə rəftar eləyəcək. Dünya xasiyyətə belədir. Dünya həmişə şirin olmur. Bəzən şirin olur, bəzən acı olur. İnsan qəlbini bağlamalıdır baqi şeylərə, davamlı, qalıcı şeylərə. Bilməlisən ki, bu dünyada əlündən hər nə çıxsa da, hər nə o çıxa bilməz. Onun sənin əlindən ala bilməzlər. O şey səndən qalacaq. O o şeylərə gənə bağlayasan vel axiratu khayrun va abqa Allahdir axirat həm xeyirlidir həm də baqidir həm sizin üçün xeyirlidir yəni axirətin dalınca getsən heç vaxt ziyan eləməzsən xeyirlidir va abqa va əbədidir baqidir axirətin axirat insan onu heç vaxt itirməz heç kəs onu insanın əlindən ala bilməz uldur, dünyadır ki, bir gün olsun, bir gün olmasın. Sorun məsələni bir az da qaldırım yuxarı. Bəzi insanlar bu həddədir. Bəzi insanlar ki, bundan da yuxarı mərtəbədədir, deyib məsələni bir az da qaldırır. Buyurur, "Vallahu xeyrun və əbqa." Buyurur, "Allah xeyirlidir və baqidir." Bəzi insanlar axirət üçün yaşayırlar. Deyir, "Bu da yaxşı xeyirlidir." Və baqidir. Bəzi insanlar axirət üçün də yaşayır, sırf Allah üçün yaşayır. Ondan sonra deyir: "Vallahu xeyrun və abka. Allah xeyirlədi." Bu dünyada Allaha tərəf qaç. Qalbını Allah istəyən şeylərlə doldur. O həm xeyirlidir, həm də bağıdır. Qiyamət gününün ən böyük əzablarından biri mə budur. Ki insanın qalbi bağlanacaq dünyada bağlandığı şey kiamətdə olmayacaq. Məhşərə gələndə qəlb bağlantıları olub, o qəlbinin bağlandığı şeylər yoxdur. O cü bəzi insanlar can verəndə əzab, əzab çəkəcəklər, ona görədir. Çünki qalbi bağlanıb dünyaya. İndi bunu o bağlandığı şeydən məcburi dartıb qoparınlar. Ona görə çox əziyyət çəkəcək. Onuncu də deyir möminin ölümü rahatdır. Niyə? Çünki möminin qəlbinin bağlantısı yoxdur. Bağlantı yoxdur, rahat götürmə aparılırlar. Kimin ki bağlantısı çoxdur, onun üçün əziyyəti də çoxdur. Bir ananın balasından ayırsa, rahatlıqla qoyub gedər. Yəni sağ ol, mən getdim. Belə gedər. Onları ayırmaq nə qədər çətin olar. İnsan dünyaya ozur bağlandı bağlananda onu ayırmaq o gədə əziyyətdir insansan. Qalbəvin bağlantıların qırmasın, həmişə qorxu içində yaşayacaqsan. Qorxur ki, birdən əlindən çıxar. Amma əgər Allah'a bağlansan, orada qorxu yoxdur. Niyə? Çünki heç nə ilə əlindən çıxmaz. Heç vaxt əlindən çıxa bilməz. Quran ona görə deyir, "Allah dostları üçün deyir, qorxu yoxdur." Onlara qorxu yoxdur. Niyə qorxmırlar onlar? Çünki elə bir şeyə bağlanıb ki, onu heç kəs onun əlindən ala bilməz. Heç bir şeylə onu ala bilməz. Öldürsən də onun əlindən ala bilməzsən. Ölsə də çıxmayacaq Allah onun əlindən. Amma insan dünyaya bağlandıq, narahatçılığı var ki, birdən o əlindən çıxar. Həzrət Əli -əl (ə.s.) zühdü 2 cümlə ilə izah edir bütün hər şeyi əhatə eləyir olan. İmam buyurur o şey ki əlündən çıxdı, itirdin onu. Narahat olmayasan. Əlündən çıxan üçün narahat olmayasan. O şey ki əlvə gəldi, onun üçün də sevinməyəsən. İmam buyurur zöhd babıdır. İnsan bu ruhiyyədə olsa zahiddir. Əlindən çıxanın qəm qüssəsini çəkməyir, narahat deyil. Nəsə də gəldi, şaddır, sevinmir. Əlindən çıxanı da əmanət kimi baxırdı, əlinə gələndə əmanət kimi baxır. Əmanət baxışı ilə baxsan, digərsin çıxdıb bura gədə məndə əmanət idi. Gəldi, məsələn, hər nəsə gəldi insana. Bu gəlib əmanətdir. Əmanət baxışı ilə baxsın verəndə də əmanət kimi bax, sevinmə. Alanda da əmanət idi aldılar. Və əmanəti də sahibinə görə sağlam qaytarasın. Bu ruhiyyədə olan insan elə zühd babudur. Bu ruhiyyədə rəğbət yoxdur. Nə çıxanda narahat olmur, nə gələndə sevinmir. Bu rəğbətsiz insanın ruhiyyəsidir. Allah bizi dünyada bu ruhiyyədə yaşayanlardan qərar versin inşallah. İlahi Pərverdigar Sənənd verirəm izzət və əzəmət və sənənd verirəm peyğəmbər və onun pak əhləbeytinin hörmətinə imam zaman ağamızın zuhurunu təcil elə. İlahi pərvərdigar at dünya və axirət bizləri Qurandan və əhləbeytdən ayırı salma. İlahi dünyada ziyarətlər nə qiyamət günü şəfaətlərin bizlərə nəsib elə. İlahi xəstələrimizə şəfa inayət elə. İlahi övlad olmayanlara əmən-i salih övladlar nəsib elə. İlah-ı Pərverdigara günahlarımızın üstündən qələmə əf və çək. İlahi bizdən iltiması dua istəyənlərin dualarını qəbul elə. İlah-ı Pərverdigara subaylarımıza gözəl ailə nəsib elə. İlahi bizim axirəqibətimizi xeyirli qərar ver. İlah-ı Pərverdigara vətənimizi, millətimizi yerin göynbəlasından hifz elə. İlahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi öz dini və ictimai vəzfələrimizi bilib olara əməl eləməkdə bizlərə təvfiqi nəiyət elə ilahi pərverdigara etdiyimiz dualara imam zamanəğamıza aminsi qərar ver ilahi imam zamanəğanın zuhurun bizim zamanımızda qərar ver və assalamu aleykum və rahmetullah